Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Müsavat Partiyasının başqanı Arif Hacılı polis idarəsinə aparılıb. Bu barədə o, özünün Facebook səhifəsində məlumat yayıb. Daxili İşlər Nazirliyi Müsavat Partiyasının başqanı Arif Hacılının polis bölməsinə çağırılması barədə sosial şəbəkədə yayılan məlumata münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə vətəndaş Arif Hacılı və onunla birlikdə bir neçə şəxs karantin rejiminin qaydalarını pozduğu üçün cərimə olunublar. Arif Hacılı və ya digər şəxslər saxlanılmayıb, heç bir polis bölməsinə də dəvət olunmayıb deyə nazirlikdən bildirilib. Nazirlikdən deyilib ki, həmin şəxslərin karantin rejimi qaydasını pozaraq maskadan istifadə etmədikləri məlum olub. Araşdırma nəticəsində 11 nəfər barəsində Yasamal rayonu polis idarəsi tərəfindən inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib olunub. Həmin protokollar polis əməkdaşları tərəfindən evlərində vətəndaşlara təqdim edilib. Dövlət Sərhəd Xidmətinin Tibb Xidmətinin rəisi Polkovnik Kənan Yusifzadə işğaldan azad olunmuş torpaqlarda xidmət edən heyətin vaksinasiyasına nə zaman başlanılacağı barədə açıqlama verib. O deyib ki, DSX-da vaksinasiya prosesi ölkədəki qəbul olunan təlimata uyğun aparılacaq. Ona görə də bu, mərhələli xarakter daşıyır. İşğaldan azad olunmuş torpaqlarda xidmət edən heyətin vaksinasiyası Bakı qarnizonu bitdikdən sonra davam etdiriləcək. Bu arada Bakının rayonları üzrə koronavirusa yoluxma statistikası açıqlanıb. Koronavirus.info saytının məlumatına görə hazırda ən yüksək yoluxma Binəqədi rayonunun payına düşür. Belə ki, Binəqədidə koronavirusa yoluxma 15%-dir. Xətaydə 13,1%, Yasamalda 12,1%, Sabunçuda 10,9%, Suraxanıda 8,2%, Nərimanovda 8,2%, Nəsimidə 7,8%, Nizamidə 7%, Xəzər rayonunda 6,9%, Qaradağda 5,3%, Səbayılda 5%, Pirallahıda 0,5% təşkil edib. Ölkədə məşğulluq və işsizlik səviyyəsi açıqlanıb. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Komitənin verdiyi məlumata görə 2021-ci il fevralın 1-i vəziyyətinə ilkin məlumatlara əsasən iqtisadi fəal əhalinin sayı 5253,4 min nəfər olub. Onlardan 4877,3 min nəfərini məşğul əhali təşkil edib. Qeyd olunur ki, bu il yanvarın 1-i vəziyyətinə muzla çalışan işçilərin sayı ilkin məlumatlara əsasən 1691,8 min nəfər, o cümlədən iqtisadiyyatın dövlət sektorunda 910,8 min nəfər, qeyri dövlət sektorunda isə 781 min nəfər təşkil edib. İqtisadiyyatın neft-qaz sektorunda 33,8 min nəfər, qeyri neft-qaz sektorunda isə 1658 min nəfər çalışıb. Müəssisə və təşkilatlarda muzla çalışan işçilərin 24,3% məhsul istehsalı sahələrində, o cümlədən 7,8% tikintidə, 7,5% emal sahəsində, 3,6% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq sahələrində 2%, mədən çıxarma sənayesində 1,7% su təchizatı, tullantılarının təmizlənməsi və emalı 1,7%, elektrik enerjisi, qaz və buxar istehsalı bölüşdürməsi və təchizatı sahələrində məşğul olublar. Xidmət sahəsində işləyənlərin 19,6% təhsil, 18,5% ticarət, nəqliyyat vasitələrinin təmiri, 8,3% əhaliyyə, səhiyyə və sosial xidmətlərin göstərilməsi, 6,6% dövlət idarə etməsi və müdafiə, sosial təminat, 4,5% inzibati və yardımcı xidmətlərin göstərilməsi, 4,5% nəqliyyat və ambar təsərrüfatı, 3,5% peşə, elmi və texniki fəaliyyət, 3,2% istirahət, əyləncə və incəsənət, 1,8% informasiya və rabitə, 1,7% maliyyə və sığorta fəaliyyəti, 1,4% turistlərin yerləşdirilməsi və ictimai yaşə, 1,1% digər sahələrdə xidmətlərin göstərilməsi və 1% daşınmaz əmlakla əlaqədar əməliyyatlar sahələrində çalışıblar.
Sabiq Mədəniyyət Naziri Bülfəz Qarayevin ölkədən çıxışına stop qoyulması ilə bağlı mətbuatda məlumatlar yayıldı. Məsələ ilə bağlı açıqlama verən Bülfəz Qarayev yayılan xəbərlərin həqiqətin əks etdirmədiyini deyib. Stat, mənim harasa getmək niyyətim yoxdur. Evdə oturub elmi işlə məşğulam. Ölkədən çıxmağıma isə heç bir məhdudiyyət qoyulmayıb. Biz hüquqi dövlətdə yaşayırıq. Hər hansı bir məhkəmə qərarı olsa, mənə cərimə yazılarsa, ondan sonra məsuliyyət daşıyacağım. Mən 26 il nazir işləyib dövlət üçün çalışmışam. Prezidentin, xalqın yolunda çalışmışam. Bu dövrdə də nə edə bilmişəmsə etmişəm, nə edə bilməmişəmsə, harda səhvim olubsa günahını daşıyıram. Statın sonu. Ermənistan Qarabağda 4000-dən çox itki verdiyini rəsmi sürətdə açıqladı. Bu barədə Ermənistanın Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 2020-ci il sentyabrın 27-sindən 2021-ci il fevralın 13-ünədək döyüşlərdə ölən 3577 hərbiçinin meydinin məhkəmə tibbi ekspertizası aparılıb. 428 nümunə DNT testi mərhələsindədir. Erməni mətbuatı yazır ki, yanvarın 20-sində baş nazirin müavini Tigran Avinyan parlamentdə çıxışı zamanı İtkilərin sayının 4000 nəfəri keçməyəcəyini vəd etməklə növbəti dəfə yalan danışdı. Əslində artıq qurbanların sayı 4000-i keçib, itkin düşənlər barədə isə məlumat verilməyib. Ümumiyyətlə isə bəzi mənbələrdə Ermənistanın itkilərinin 6-7000 nəfər olduğu qeyd edilir. Bugün Gürcüstan hökuməti tam tərkibdə istifa verib. Buna səbəb baş nazir Georgi Qaxaryanın istifası ilə onun səlahiyyətlərinin dayandırılmasıdır. Hökumət üzvləri yeni baş nazirin təyinatına qədər vəzifələrini icra edəcəklər. Ölkə parlamenti 2 həftə ərzində yeni hökumət və onun təqdim etdiyi nazirlər kabinetinə etimad göstərməlidir. Hökumətə etimad üçün parlament çoxluğunun dəstəyi tələb olunur. Gürcüstanın sabiq prezidenti hazırda Ukraynanın İslahatlar üzrə Milli Şurasının İcraiyyə Komitəsinin sədri Mixail Saakashvili Gürcüstan müxalifətinə müraciət edib. O, müxalifət qüvvələrini birləşməyə çağırıb. Sabiq dövlət başçısı Gürcüstanın baş naziri Georgi Qaxaryanın istifasını müxalifətin böyük qələbəsi adlandırıb. Saakashvili Gürcü xalqının iradəsinin yerinə yetirilməsi və növbədən kənar parlament seçkilərinin təyin olunması üçün müxalifət partiyalarını daha böyük konsolidasiyaya dəvət edib. Keçmiş dövlət başçısı qeyd edib ki, bu prosesə Gürcüstandakı diplomatik korpusun cəlb olunması vacibdir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.